Bakıxanov qəsəbəsində yerləşən Heydər Əliyev Parkında Oxu Günü 11 Kitab Festivalının təntənəli açılış mərasimi keçirilib. Festival Azərbaycan Nəşriyyatları Assosiasiyası İctimai Birliyi, Sabunçu rayon İcra Hakimiyyəti və Hədəf Şirkətlər Qrupunun birgə təşkilatçılığı ilə reallaşıb. Oxu Günü layihəsinin ideya müəllifi Şəmil Sadiq bizim media açıqlamasında bildirib ki, layihə cəmiyyətin oxu mədəniyyətinin təşviqinə və gənclərin dünya görüşünün formalaşmasına xidmət edir. Bu bizim Hədəf nəşrlərinin bir layihəsi idi və mən bunu başladanda bir sevgi ilə başlamışdıq və bu gün də sevgi ilə davam eləyir. Gördüyünüz kimi 40-a yaxın nəşriyyatın burada iştirak eləməsi, 2 gün müddətində yazıçılarımızın, şairlərimizin, ümumiyyətlə intellektual insanlarımız ilə görüşlərin keçirilməsi festivalın əsas əhəmiyyətlərindən biridir. Məqsəd Azərbaycan gəncliyinin kitabı ilə tanış eləmək, kitabın əlçatanlığını təmin eləmək, onların ümumiyyətlə böyüməsində, kitab böyüməsində kitabın əhəmiyyətini çatdırmaqdır. Kitab gününün önəmli tərəflərindən biri bu idi ki, bu gün hamı bir-birinə kitab hədiyyə eləyir. Azərbaycan Respublikasının Milli Məclisinin deputatı Fazil Mustafa bu layihə əsasında mütaliənin cəmiyyətin intellektual və mənəvi inkişafında böyük rol oynamasından danışıb. Bu günləri biz uşaqları, bu gəncləri kitaba bağlasaq və onlar bu kitabın nəticəsində, oxumaq, mütaliə nəticəsində, bilik nəticəsində dünyanın aparıcı universitetlərinə girsələr və orada biliklər əldə eləsələr, artıq kəşflərin müəllifi Azərbaycanlı olacaqdır. Və biz buna inanmalıyıq və ona görə də sevindiricidir ki, balaca uşaqlardan tutmuş, ağsaqqal, ağbirçək insanlara qədər hamısı həvəslə bura gəliblər. Azərbaycan Yazıçılar Birliyi Ədəbiyyat Fondunun baş direktoru yazıçı Varis Yolçiyev ölkədə kitab mədəniyyətinin inkişafının vacibliyini qeyd edib. Ən azı 11 il bir festival keçirilirsə, bu o deməkdir ki, ona cəmiyyətdə böyük ehtiyac var. Kitab böyük silahdır. Bu günləri 3-cü minillikdə xüsusən yeni yetişən nəsli kitaba kökləmək hər bir xalqın, hər bir dövlətin ən strateji bir silahıdır. Və nə xoş bizə ki, Azərbaycanda kitaba, mütaliəyə böyük diqqət var. Bu cür festivallar keçirilir ilbəil. Ölkəmiz bir neçə beynəlxalq kitab sərgisinə quzaq açır. Bölgələrimizdə belə tədbirlər keçirilir. Açılış mərasimində Atəşgah Milli Rəqs qrupunun təqdim etdiyi cəngi rəqsi, Hədəf liseyinin şagirdlərinin göstərdiyi pantomim səhnəcik iştirakçılar tərəfindən böyük maraq və alqışlarla qarşılanıb. Xatırladaq ki, Oxu Günü 11 Kitab Festivalı 26 aprel tarixində də davam edəcək. Naibə Məmmədova, İntiqam İbrahimov, Bizim Media.